Əslində, Təhsil Nazirliyinin fəaliyyətinə, eyni zamanda təhsilin inkişafına rayon təhsil şöbələri çox ciddi mane olurdular. Söhbət nədən gedir? Təhsil elə bir sahədir ki, bura kənar müdaxiləni olmaz. Amma rayon təhsil şöbələri birbaşa olan təyinatını, eyni zamanda vəzifədə qalmağında maraqlı olan icra hakimiyyətinin daha çox tapşırıqlarını yenildirdilər, nəinki Təhsil Nazirliyinin tapşırıqlarını. Və bugün təhsildə və yerlərdə baş verən negativlər birbaşa rayon təhsil şöbələrinin fəaliyyəti ilə bağlıdır. Hesab edirəm ki, bu çox ciddi bir bizə fərq gətirəcək. Belə ki, biz bunu harada gördük? Hatırlayırsınızsa, Bakı şəhərində də baxdığında hər rayonun özündə rayon təhsil şöbəsi var idi. Və onlar ləğv edildi, vahid Bakı şəhər təhsil idarəsi yaradıldı. Bu günləri çox ciddi şəkildə bizim qeyd olunan negativlərimiz azaldı. Eyni zamanda bu regionlarda da baş verəcək. Yəni artıq biz Bakının məktəblərində bir çox qanunsuz olan yoxa çıxdığını gördük. Hətta biz nədə gördük bunu? Dövlət Təhsil Xidməti rayon icra hakimiyyətlərini həbs edəndə onların yanında rayon təhsil şöbələri də olurdu. Əllərində bir siyahı vardı, məktəblərdə yığılan pullar və yaxud da ki negatiflər. Ona görə də rayon təhsil şöbələri mütləq ləğv edilməli idi. Onlar yerlərdə vakant yerləri gizlədirdilər və yaxud da əsassız qəbullar, mərkəzləşmiş imtahandan kənar qəbulun həyata keçirilməsində maraqlı olurdular. İndi isə bu aradan qalxacaq. Bir məsələni deyirəm ki, əslində bu rayon təhsil şöbələrinin şöbə olaraq ləğvinə söhbətdir. Onlar yenə öz yerlərində qalacaqlar. Yəni onlar sektor olaraq qalacaqlar. Düzdür, bəzi işçilər işdən çıxarılacaq, dövlət qulluqçu olmayanlar, digərlərinin formatı dəyişdiriləcək. Amma bütün hallarda rayon təhsil şöbələrinin ləğvi Azərbaycan təhsil üçün inqilabi bir addımdır. Yəni biz artıq icra hakimiyyəti orqanlarının təhsilə təsirini qırdıq, bağını qırdıq. Çünki İndiyənə qədər seçkidən tutmuş idarə etməyə qədər, digər korrupsiya, rüşvət hallarına qədər icra hakimiyyətləri təsir göstərdilər. Təsəvvür edin, nə baş verirdi? Bu rayon təhsil şöbəsi müdürünü təyin eləmək iki qurumun səlahiyyətində idi. Həm Təhsil Nazirliyinin, həm də icra hakimiyyətinin. Bir çox hallarda Təhsil Nazirliyinin təyin etdiyini icra hakimiyyəti qəbul eləmirdi, icranı qəbul etdiyini bunlar qəbul eləmirdilər. Və bir-birinə problem yaratırdı. Son bir neçə rayon təhsil şöbəsinin Təhsil Nazirliyinin təyin edilməsi biz bu problemi gördük. Ona görə də birbaşa indi Təhsil Naziri tərəfindən təyin edilən idarə rəisinin olması, yəni regional idarə rəisi olması artıq icra hakimiyyətinin məktəblərə müdaxiləsinin bir avasitə qarşılanacaq. Çünki məktəb direktoru indi rayon təhsil şöbəsinin asılı deyil. Buna qədər asılı idi, qorxurdu. Aylıq haqq verirdi, onların negatiflərinə göz yumurdu. İndi isə bu olmayacaq. Məsələn, bilirəm ki, bu çox müsbət bir addımdır və Azərbaycan təhsilinə özünü, təhsilini göstərəcək. Kəmal bəy, başqa bir məsələ ilə bağlı fikrinizi almaq istərdim. Bilirsiniz ki, bu təhsil institutu tərəfindən hazırda kimlərə təhsil eksperti statusu verilməsi məsələsi müzakirə olunmaqdadır. Xarici təcrübənin öyrənildiyi qeyd olunur. Maraqlıdır, bu təhsil ekspertinə xüsusi bir status verilməsinə bu şəkildə ehtiyac var mı? İlk əvvəldə qeyd edeyim ki, kimdir təhsil eksperti? Bu iki formada. Bir rəsmi dövlət qurumlarının rəsmi terminləri, bir də ictimaiyyətin bildiyi ekspertlərdir. Bugün hər birimiz, övladımız, özümüz təhsil oxuduğumuza görə təhsildən danışa bilər. Amma təhsil eksperti ən azından təhsilin iki pilləsini, üç pilləsini bitirməlidir, dərsi ilə məbəli müəllif olmalıdır. Bu, yeni ulduz müsabiqəsi deyil ki, qalibinə medal verəsiniz və yaxud da bu sizin üçün yevralici müsabiqəsi deyil ki, kiməsə hər hansı bir dərəcəni verəsiniz. Təhsil eksperti heç bir halda verilə biləcək titul deyil. Bu sizin üçün ictimai şura deyil ki, kimsə təyin edəsiz olar, ona vəsiqə verəsin. Təhsil eksperti adı vəsiqəyə verilə biləcək bir titul deyil. Baxın, mən sizə misal deyim. Nizami Gəncəli, Füzuli. Bunlara kimsə şair demişdir. Və yaxud da olan şair olduğunu təsdiq edən az bir sənəd var idi mi? Xeyr, onların yaradıcılığı var. Bəli. Və yaxud da kimsə rəssamdır. Orada məktəbdə oxur, yaxşı bir rəsim seçir. Siz ona durub deyə biləcəksiniz ki, sən rəssam deyəsən, bu nədir seçirsən? Yəni, dövlət qurumunun bu yanaşması yanlışdır. Çünki siz argumentə fikir verin. Misal üçün, bugün mətbuatın təhsil ekspertləri adlandırılır şəxslər bu və digər məsələlərə münasibət bildirir. Siz həmin məsələyə cavab verin. Siz istəyirsiniz ki, mətbuatda əks fikirlərin qarşısına alasınız, həmin şəxsləri aradan çıxardasınız. Yox, buna biz titul verməmişik. Bu yenə dedir, amma vaxtı ilə show biznesdə belə bir şey vardı, hər yerə bir dənə titul verdilər, birinə qızılşıra gəl verdilər, birinə, nə bilim, primadonla verdilər, belə deyil. Siz xalq artisti, misal üçün, Ramiz Rövşən xalq yazıcı adını alana qədər də xalqın yazıcısıydı. Və yaxud da Musa Yaqubun özü. Bir var, sizə rəsmi, prezident mənim fəaliyyətimi qiymətləndirib, mənə tərəqqi verir. Əməkçilər, bu ayrı bir şeydir. Bir də var, mən bu sahəcə mütəxəssisəm və yaxud da kəndlərdən
Yine insanlar var ki, Türkçe çağırıyan yani orta təhsil insan, tıp təhsil yok, insanları müalicə edirlər. O desin ki, bəzilərimizə de biz kitabdan profesör deyirik. Ölmək deyir ki, bunun adı var. Yəni, əslində, istər təhsil naziri, istər təhsil institutu, bu adı vermək salahiyyəti yoxdur. Onun nə salahiyyəti var? Məsələn, Dövlət İmtihan Mərkəzində ekspertləri var, amma o test yoxlayan ekspert, test yazan ekspert, o demir ki, təhsil eksperti, deyir, demir ekspert. Bəli, təhsil institutu dərsinin qiymətləndirməsindən bağlı, müəyyən layihələrin hazırlanmasından bağlı, monitorinqlərin həyata keçirilməsindən bağlı. Ekspert hazırlayır, dünya təhsilində, təcrübəsində təhsil eksperti var. Məsələn, education ekspertlər var və hətta digərləri var. Söhbət nədən gedir? Hətta Avropada ekspertin fikri nazirin fikrindən belə üstün hesab olunur. Çünki bu adam müstəqildir. Siz kimə bu titulu verəcəksiniz, bilirsinizmi? Sizin sözünüzü deyən, sizi müdafiə edən. Baxın, keçən gün hörmətli təhsil naziri mətbuat konfransında bir fikir çatdırdı. Cəmiyyətdə mən qarşı qalmı izahat verməyə çalışdı. Yəni bu fikir idi də. İndi nə baş verir? Təhsildə bir negatif hal baş verir. Siz görürsünüz bunu. Misal üçün, bir məktəb direktorunun səsi yayıldı və ərzədə öz ərzəsində işdən çıxdı. Burada həmin ekspertlər, təhsil nazirliyinin, təhsil institutunun təyin etdiyi ekspertlər birisini necədir? Əksinə, o şəxsi müdafiə edəcəklər. Bəli, hər kəsin müdafiə ehtiyacı var. Amma durub qatıqa qaradır demək yox. Və bunları verəcəkləri də obyektivlikdən kənar olacaq. Birincisi, indiyə qədər verdikləri titullu şəxslərə biz baxaq. Və yaxud da İctimai Şurasını görək. Məsələlərə münasibət bildirirlərmi? Xeyr, bildirmirlər. Geniş kütlə qabağına çıxa bilirlərmi? Çıxa bilmirlər. Ona görə də mən bu tipli zərərli fikirlərdən uzaq durmaq lazımdır.